İran Azərbaycanda yeni qanunsuz təşkilat yaradı. Bu barədə Moize Telegram kanalı məlumat yayıb. Kanal yazır ki, İranın molla rejimi Azərbaycanın daxil işlərinə müdaxilə etməkdə intriqa və təxribatlar hazırlamaqda davam edir. Moize'nin əldə etdiyi məlumata görə, molla rejimi Azərbaycandakı şəbəkələrin ifşasından sonra ölkəmizdə yeni təşkilat yaratmağa qərar verir. Sepahın nəzarətində olan Telegram kanallarında artıq yeni təşkilatın yaradılması ilə bağlı çağırışlar da edilir. Göründüyü kimi İranın Azərbaycanda həyata keçirmək istədiyi yeni təxribat barədə məlumat yayılıb. Molla rejimi bir tərəfdən bəyan edir ki, heç bir qonşu ölkəyə təcavüz etmək, ərazi bütövlüyünə qəsd etmək niyyətləri yoxdur. Digər tərəfdən isə daxilimizdə belə bir təxribatçı təşkilat yaratdığını öz resursları, yəni Sepahın nəzarətində olan kanallar vasitəsilə bəyan edir. Bəs bu halda nə etmək lazımdır ki, bu təşkilatın, necə deyərlər, gözü açılmasın və fəaliyyətə başlaya bilməsin? Ümumiyyətlə, bu məsələni necə dəyərləndirmək olar? Söylənən fikirlərlə bağlı Orta Doğu Araşdırmalar Mərkəzinin rəhbəri siyasi şərhçi Sadrəddin Soltan qeyd edir ki, İran artıq Azərbaycana Xomeyninin İslam İnqilabı doktrinasını transformasiya etdiyini və Azərbaycanın daxili işlərinə müdaxilə etməsini gizlətmir. Bu, İran tərəfindən beynəlxalq hüququn kobud şəkildə pozulmasıdır. Habelə iki ölkə arasında münasibətlərin gərginləşdirilməsinə təkan verən amildir. İran hakimiyyəti bununla göstərmək istəyir ki, Azərbaycana qarşı fəaliyyətini dayandırmayıb və bunu daha da sərtləşdirib. Yaranmış təşkilatın məqsədlərindən biri də ehtimal edirəm ki, perspektivdə İran yönümlü qüvvələrin bu tip güya elmi araşdırma, elmi fəaliyyətlə məşğul olurmuş kimi göstərməkdir. Sədrəddin Soltana görə, İran yönümlü siyasi fəaliyyətə terrora görə suçlananları qorumaq, bu tip əməlləri ört-basdır etmək üçün İran tərəfi bu təşkilatın dırnaqarası araşdırma mərkəzi kimi qələmə vermək istəyir. Güya bu mərkəz İranın ali rəhbəri Xameneyinin siyasi, ictimai, mədəni fəaliyyəti, həyat və yaradıcılığını araşdırmaqla məşğul olacaq. Bununla da Azərbaycana qarşı fəaliyyətini ört-basdır edir. O zaman sual olunur. İranda Azərbaycan prezidentinin ictimai, siyasi, mədəni fəaliyyəti ilə məşğul olan bir təşkilat varmı? Yaxud olarsa buna İran yol verərmi? Təbii ki, yox. Çünki İran tərəfi bu tip qarşılıqlı məsələlərə heç vaxt dəstək vermir. Onu indiyə qədər olan münasibətlər də göstərir. Odur ki, yaranmış təşkilat İranın Azərbaycana qarşı daha bir təşviqat kampaniyasıdır və Azərbaycanda cəmiyyəti parçalamaq üçün edilmiş növbəti cəhddir deyə Sədrəddin Soltan qeyd edib.